Вооруженные силы Российской Федерации продолжают специальную военную операцию на Украине. Rusiya Federasiyası Silahlı Qüvvələri Ukraynada xüsusi hərbi əməliyyatı davam etdirir. Yüksək dəqiqlikli raketlərlə gecə ərzində Ukraynanın 16 hərbi obyekti məhv edilib. O cümlədən qarşı tərəfin Barvenkova, Guleypole, Kamışovaxa, Zelenoye Pole, Velika Mikhailovka və Nikolayev yaşayış məntəqələri rayonlarında cəmləşmiş 5 komanda məntəqəsi, yanacaq anbarı, 3 sursat anbarı və hərbi texnikası məhv edilib. Rusiya Aerokosmik Qüvvələrinin əməliyyat taktiki aviasiyası vasitəsilə şəxsi heyət və Ukrayna hərbi texnikasının cəmləşdiyi 108 rayona zərbələr endirilib. Bundan əlavə, Buda rayonunda Ukraynaya məxsus pilotsuz uçuş aparatı raketlə vurulub. Ordu aviasiyası vasitəsilə Başkova, Veselaya və İliçevka rayonlarında 8 tank və digər zirehli döyüş maşınları, habelə düşmənin bir bölüyə qədər canlı qüvvəsi məhv edilib. Raket qoşunları tərəfindən İskəndər yüksək dəyilikli yerüstü raketləri ilə zərbələr endirilib. Həmçinin Papasnaya, Yanpol və Kramatorsk yaşayış məntəqələrində Ukrayna ordusunun hərbi texnikasının saxlanıldığı 4 anbar və canlı qüvvəsinin 3 cəmləşmə rayonu məhv edilib. Rusiya artilleriya bölmələri gecə ərzində Ukrayna qoşunlarının 315 obyektinə zərbələr endirib. 18 idarə etmə məntəqəsi, 22 artilleriya batareyası, ASA AKM Zenit raket kompleksi, həmçinin 275 dayaq məntəqəsi və düşmənin canlı qüvvəsinin cəmləşmə rayonları vurulub. Rusiyanın hava hücumundan müdafiə vasitələri ilə Ukraynaya məxsus 3 döyüş təyyarəsi, İzyum yaşayış məntəqəsi rayonunda 2 MiG-29 qırıcısı və Avdiyevka rayonunda 1 Su-25 təyyarəsi havada ikən məhv edilib. Həmçinin Klimova, Nevelskaya, Novotroitskaya, İzyum, Pantileymonovka, Slatkovodnaya, Yasnaya yaşayış məntəqələri rayonlarında Ukraynaya məxsus 11 pilotsuz uçuş aparatı vurulub. Ukraynanın reaktiv yayılım atəş sistemləri tərəfindən Çernobayevka yaşayış məntəqəsinə atılan 10 iri çaplı reaktiv mərmi zərərsizləşdirilib. Ümumilikdə, xüsusi hərbi əməliyyat başlayandan bu yana 139 təyyarə, 483 pilotsuz uçuş aparatı, 250 Zenit raket kompleksi, 2326 tank və digər zirehli döyüş maşını, 254 reaktiv yayılım atəş sistemi, 1004 səhra artilleriya topu və minatanı, eləcə də 2184 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib. А также 2184 единицы специальной военной автомобильной техники.